Yenicə istifadəyə verilmiş Cənub Naftalan Sağlamlıq Mərkəzi. Burada müasir dünya tibb eliminin ən son nailiyyətləri, analoq olmayan tibb avadanlıqları və peşəkar həkimlər sizlərin xidmətinizdə olacaq. Fizioterapiya, laborator müayinələr, ultrasəs müayinə, iynə batırma, darsan və lazer terapiya, naftalan vannaları, ingalyasiya, parafinlə müalicə, magnetoterapiya, masaj və vakuum masaj üsulları ilə yüksək səviyyədə müalicə növləri. Eyni zamanda burada su altı duş masaj, yod brom vannalar da sizlərin xidmətindədir. Yeni gətirilmiş vibromasaj aparatı ilə bütün uroloji xəstəliklər, prostat vəzinin adenoması, xronik iltihabi xəstəlikləri və potensiya zəifliyi yüksək səviyyədə müalicə edilir.